Bugün biz Arif Məlikovun test tapşırıqlarını edirik. Birinci sualımız belədir. Arif Məlikovun həyat və yaradıcılığı neçənci illəri əhatə edir? Baxırıq, 1933 ilə bir variant var. Yəni 1933-cü ildə anadan olub, 2019-cu ildə vəfat edib. Bu baxımdan A variantını nişanlayırıq. İkinci sual belədir. Arif Məlikov üçün verilmiş tarixlərdən biri düzgün deyil. Baxırıq suallara. SSR-nin xalq artisti adına 1986-cı ildə layiq görülüb. Bu düzdür. Azərbaycan SSR xalq artisti 1978-ci ildə layiq görülüb. Bu da doğrudur. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü 2001-ci ildə seçilib. Burada da yazılıb, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü 2010-cu ildə seçilib. Bu doğru deyil. 2014-cü ildə olmuşdu bu hadisə. Arif Məlikov haqqında verilmiş məlumatlardan biri doğru deyil. Arif Cahangiroğlu Məlikov Bakı şəhərində anadan olmuşdur. Bu doğru variantdır. 1960-cı ildə Üzeyir Hacıbəyov adına Dövlət Konservatoriyasını bitirmişdir. Bu da doğru variantdır. Arif Məlikov konservatoriyada bəstəkarlıqdan Fikrət Əmirovdan dərs alıb. Bu yanlış variantdır. Çünki Qarayevin sinifində təhsil almışdı bəstəkarlıqdan. Baxımdan bu sualın cavabı C variantıdır. Arif Məlikovun ilk böyük əsəri hansıdır? Bu, Məhəbbət Əfsanəsi baletidir. Arif Məlikovun İki Qəlbin Kitabı adlı əsər əsasında yazdığı balet hansı variantda verilib? Bu, İki Ürək Dastanı adlanır və ya İki Qəlbin Poeması şəklində də rastınıza çıxa bilər. Bu şəkildə də hallanır. Yəni, B variantıdır cavab. İki Ürək Dastanı və ya İki Qəlbin Poeması bu şəkildə adlanır. Arif Məlikovun Məhəbbət Əfsanəsi baletinin libretto müəllifi kimdir? Bu sualın doğru cavabı C variantıdır. Nazim Hikmət. Nazim Hikmət. Məhəbbət Əfsanəsi baleti neçənci ildə yazılmışdı? 1961, 66-cı il, 73, 81-ci illər verilib. Doğru cavab A variantıdır. Arif Məlikovun bir baleti Azərbaycan səhnəsində tamaşaya qoyulmuşdur. Bu hansı baletdir? Bu, Məhəbbət Əfsanəsi baletidir. Yusif və Züleyha, Axırıncı Aşırım və Ölümdən Güclü variantları doğru deyil. Arif Məlikov neçə simfoniya müəllifidir? Variantlarda 5, 6, 7, 8 göstərilib. Cavab 8-dir. Verilmiş məlumatlardan Arif Məlikovun hansı əsərinə verilmiş məlumatlar Arif Məlikovun hansı əsərinə aiddir? 1995-ci ildə Almaz İldırım'ın sözlərini yazılmışdır. Səs və orkestr üçün nəzərdə tutulub. Bu, Azərbaycan adlı əsəridir. Arif Məlikovun 28 cilddən ibarət not əsərlərinin tam külliyyatı neçənci ildə çap olunmuşdur? Variantlarda 2014, 2016, 17, 19-cu illər var. Cavab B variantıdır. Arif Məlikovun Metamorfozlar, Nağıl, Füzuli, Axırıncı Aşırım, Qəhrəmani adlı əsərləri hansı janrda yazılmışdır? Bunlar simfonik poemadır. Arif Məlikov Dalğalar adlı əsərini hansı janrda yazmışdır?
Cavablarda simfonik poema, operetta, ballada simfoniya verilib. Doğru cavab isə B variantıdır. Arif Məlikovun Dalğalar əsəri neçənci ildə yazılmışdır? Bu əsər 1967-ci ildə yazılıb. Yer üzərində üzündə iki nəfər baleti ilk dəfə neçənci ildə tamaşaya qoyulmuşdur? Bu əsər 1961-ci ildə tamaşaya qoyulub ilk dəfə. Burada da bu sualı atladıq. Arif Məlikovun Yer üzərində iki nəfər baleti hansı simfonik poeması Yer üzərində iki nəfər baleti hansı simfonik poema üzərində qurulmuşdur? Bu Metamorfozlar əsəridir. Arif Məlikovun Nazım Hikmətin sözlərinə neçə romans silsiləsi yazmışdır? Bu sualda mən iki götürmüşəm. Amma mən baxdım bayaq Wikipediyada 3 göstərilir. Mən kitaba baxdım, hansı kitablardan istifadə eləmişəm. Yəni mənbələrin birində 2 göstərilir, birində 3 göstərilir. Mənim özümə də bu qaranlıq qaldı. Bu barədə kimin məlumatı varsa yorumlara yazsın, mən də məlumatlanım. Yəni kitabın yəni şəklini də çəkib ataram. Bu kitabların birində 2 göstərilir və vokal sesli roman vokal sesli olaraq roman sesləsi olaraq qeyd olunur. 2 qeyd olunur Arif Məlikovun yaradıcılığı üzrə. Nazim Hikmət olaraq da Wikipediyada 3 göstərilir. Mən başa düşmədim ki, söhbət eyni mi vokal seslərdən gedir? Mən də yəni düzgün olsun deyə kitablardan istifadə etdiyimə görə ola bilməz ki, mən bunu özümdən yazım. Amma kitabların birində bu şəkildə göstərilir, 2 göstərilir. Bu barədə məlumatı olanlar yorumlara yazsınlar. Yəni, amma Wikipediyada 3 göstərilir, kitabda 2. Mənə qaranlıq qaldı bu sualın cavabı. Arif Məlikovun Torpağın Səsi adlı əsəri hansı janrda yazıb? Deməli, özür istəyirəm. D variantıdır burada cavab, kantatadır. Arif Məlikovun Ötər Anlar Məcməsi hansı alət üçün nəzərdə tutulmuşdur? Bu fortepiano üçün nəzərdə tutulub. Arif Məlikovun Məlikov aşağıda verilmiş filmlərdən birinə musiqi yazmamışdır. Yəni baxaq A variantında Xəzər Neftçiləri, B variantında Sehirli Xalat, C variantında Ulduzlar Sönmür, D variantında Axırıncı Aşırım. Burada cavab Xəzər Neftçiləridir. A variantı da düzgün cavab. Da fortepiano idi. Bax. D variantı kantata. Bu şəkildə dediyim kimi bu sualın cavabını kim bilirsə yorumlara yazsın. Mən də öyrənim. Yəni əslində bu sualın cavabı nədir?